Salam hörmətli kanal izləyicilərimiz, yeni bir evsiz təqdim edirik. Təmir işləri ye yeni yekunlaşıb. E, geniş həyət bazayla evin özü də çox e, yaxşı ölçülərdədir. 4 otağlı həyət evidir. Binəqədi qəsəbəsində, deməli Nizami dizayn mərkəzinə yaxın. İlk öncə girişdən sizə göstərəm. Bu əla həyət evi satışa çıxarılıb. Qiymət də çox münasibdir. Videonun gedişatında qeyd eləyəcəm qiyməti. İlk öncə həyətdə qeyd olması məqamlar var. Həyət görürsüz başdan başa tam etdi. Son tamamlanma işləri var. Yəni hər şey səliqəli şəkildə təhvili veriləcək alıcıya. Girişdə burada sol tərəfdə sanitar qovşaq var. Aziyatski e, sanitar qovşağı var. Yəni yerdəndir. Burada e, deməli belə bir bulağı var. Həyətin ümumi görünüşü. Həyətdə suyu var və suyun axması üçün baxın burada yerdə qoyulubdur. Ev yerdən kifayət qədər hündürdür. Kürsülü, gözəl təmirli evdir. Gəlin mütləq baxın bu evə. Evin hündür bir podvalı da mövcuddur. Qiyməti indi qeyd eləyəcəm. Evin tikili sahəsi harda 130 kvadrat metr olar. 4 otağlı e, deməli evdir. 3 sotdadır. Yerdən kürsünü indi mən sizə sayıb qeyd eləyəcəm. Ümumi 8 daş kürsüdədir. Yəni belə deyək də, de, evin bütün parametrləri çox yaxşı ıı, ölçülərdədir. Yəni əlverişlidir. Həm həyət bazadır, həm evin genişliyi də, indi keçid baxacağıq. Həm təmir cəhətdən də çox bəyəndim bu evi. 75.000 manata ilkin qiymət olaraq satışa çıxarılıb. Ev 3 sotdadır, 130 kvadratdır. Döşəməyə baxın, daha doğrusu divarlardakı aboylara baxın. Döşəmənin bir dənə laqlanması qalıb. Yəni tamamlanəsi iş bir dənə budur. Mətbəx, mətbəxinin böyüdüyünə bir dənə fikir verin. Çox geniş mətbəxi var. Şəxsən çox bəyəndim. Tavanlar Kifayət qədər hündürdür, yaxşı ölçülərdədir. Mətbəxlə üzbəyüz. Eyni qaydada çox geniş zal yerləşir. Qonaq otağına baxın. Kifayət qədər əla ölçülərdədir. Şəxsən çox bəyəndim bu evi. Kimə qismət olacaqsa, xeyirli olsun. Qısa müddətdə də satılacaq. Mən əminliklə bunu sizə deyirəm. Həm evin ölçüləri, həm evin qiyməti e, fikirlənməyə əsas verir. İndi burdan həyətə baxacağıq. Qonaq otağından görürsüz, həyat istiqamətində evin baxışı var, Binəqədi qəsəbəsində, Nizami ticarət mərkəzinə yaxın. Yola yaxın, stansiyaya çox yaxın ərazidir. Ətraf gördüyünüz kimi hər tərəf sağı, solu yaşayışdır, evlərdir. İşıqlandırma da evdə yüksək səviyyədədir. Qeyd edilərik ki, bütün otaqlar gün işığı görür. Bunlar da vacib məqamlardandır. Dəhlizin baş tərəfində 3 dənə yataq otağı var. Baxaq birinci yataq otağına. Bura birinci. Fikir verin bütün pəncərələrin qarşısı açıqdır. Gün işığı düşür evə. Döşəmənin laplannması qalır. Sənəd bələdiyyə sənədi və qeydiyyat yolverədir. Evə qeydiyyata düşməyiniz mümkündür. Bura olub deməli ikinci yataq otağı. Yataq otaqları da gördüyünüz kimi yaxşı ölçülüdür. Çünki evin tikili sahəsi harda-sa təqribən 130 kvadrat metr olar. Burasısa üçüncü yataq otağı. Zənnimcə ən kiçik yataq otağı buradır. O da e, normal ölçülüdür. Yəni çox da kiçik deyil. Burasısa evin sanitar qovşağıdır. E, Aksessuarların yığılması qalıb. Hamam tualet birlikdədir. Əgincə hazır vəziyyətdə veriləcək. Yəni tam aksessuarlar yığılmış vəziyyətdə. Tavanın hündürlüyinə baxın. 3 sotda, e, deməli 130 kvadrat metr, gözəl, geniş, əla 4 otağlı həyət evi. Bir daha buradan baxaq. Döşəmənin laklanması qalıb və salam. 75.000 manat da qiymətidir. İlkin qiymətdir, çəkinməyin. Gəlin baxın, qiymətdə razılaşma da olacaq. Bu geniş Gözəl 4 otağlı həyət evi üçün. Həqiqətən də hər şey yüksək səviyyədədir. Geniş qonaq otağı, çox geniş mətbəx. Bir daha göstərəm sizə mətbəxi. Xanımlar xüsusən çox sevir. Mətbəxi, belə bir geniş mətbəxi görürsüz. Mətbəxdən də həyət istiqamətində baxış var. Göstərəm sizə. Ətrafda hər tərəf yaşayışdır, fərdi evlərdir. Bu günlük bizdən bu qədər. Videonu bəyənməyi, kanalımıza abunə olmağı, bu əla evlər haqqında öz rəylərinizi yazmağı unutmayın. Qeyd eləyək ki, müəyyən qiymətə satışda digər evlər də var. Gəlib ətraflı hamısına baxa bilərsiniz.